Həlla gecə-gecə Temu bağlaması açılış. Bayaqlar bir dənə Temu bağlaması açırdım artıq. Bilmirəm, məsəl üçün YouTube-da və Instagram-da hansını nə vaxt paylaşacağım bilmirəm. Amma TikTok-da arda-arda paylaşmışam. Qırmızı köynəklər idi 3 dənə. Birisinin ipləri ilə dolaşıb qalmışdım. Dedim, bacarmasam qaytaracağım. Bacardım. Alın da, yayda görərsiniz. Look videolarında, look. Look videolarında. Bax, bunun yadımda deyil. Nə vaxt gəlib, nə vaxt sifariş vermişəm, amma məncə vaxtında gəlib. Çünki bu gələndə sifariş verməyimi bilirəm ki, ayağım sınmamışdan qabaq idi. Sifariş verəndə ayağım artıq sınıb. Sifarişim gələndə artıq ayağım gipsdə idi. Mən pandemiyada deyirdim, pandemiyadan əvvəl, pandemiyadan sonra, bizim eradan əvvəl, bizim eradan sonra. İndi təzə bizim eradan əvvəl, bizim eradan sonra oldu. Miladdan əvvəl, miladdan sonra. Yaxşı, pandemiya deyir, bizim eradan qabaq, bizim eradan sonra, ya da ki, ayağım sınmalı deyil, miladdan əvvəl, miladdan sonra içində eyni şeydir. Bizim era miladda başlayıb. Neyse. Siz bilirsiniz ki, mən sarkazmdan danışıram. Burada 2 dənəməsi olmalıdır. Sabah da bir dənə gəlməlidir. Burada bir kofta, bir şalvar olmalı. Bu şalvardan deyəsən mən 2 dənə sifariş vermişəm. Biri qarada, biri qəhvəyi rəngdə olmalı. Bu xaki rəngindədir. Birazdan yaz gələcək. Belə bir koftadır, stretch. Buraları belə krujeva tərdir belə. Türpinolarındakı işləmələri oxşur. Burada gümüş düymə detalları var. Burada krujeva tər kantdan belə detallar var. Olmağına olacaq xaki rəngindədir. Və ikinci belə bir şal vardı. Qabağı bu velvet olmalıdır, amma nazikdir. Tayından o taya görünür, o görünməsi yaxşıdır. Və biraz şaravari oxşayar ki, düz formadadır. Burası da arxa tərəfi rezindir. Qabağı belə. Mən bildim, qalın velvetdir, velvet kimi də nazik velvetdir. Bunun qarasını da deyəsən sifariş vermişəm. Fikirləşdim, qəhvəyə yoxumdur da. Mənim bəzi koftalar var, qəhvəyə ilə mütləq giymək lazımdır. Bu Temuda belə.